Az Partiya sədri Tural Abbasının qardaşı Teymur Abbaslı işğalçı Ermənistan'a qarşı aparılan döyüşlərdə şəhid olub. Bu barədə məlumatı jurnalist Əvəz Zeynallı profil hesabında paylaşıb. Kanal 13 olaraq Abbaslar ailəsinə başsağlığı verib. Ərazimizin bütövlüyü uğrunda canını qaçan Teymur Abbaslıya və bütün şəhidlərimizə Allahdan rəhmətləyirik. Sözsüz ki, qələbə bizimlədir. Şəhadatlıq şərbətini dadan Qəhrəman əsgərlərimizin ruhunun şad olacağı gün elə də uzaqlarda deyil